Niye Rəqsanə Maskoya getdi qızsa? Ailə qurdum ona görə. Sən gedəndən sonra sənin yerini hansı müğənnilər doldurdu? Heç kim. Heç kim? Heç vaxt. Bir ara borc içində idin. Sənin bu bəladan kim qutardı? Həyat yoldaşım. Eşq olsun. Aysun gəlin köçəndə xeyir dua verdin? Əlbət ki. Sən ne deyirsən ki? Verdim, vermədim. Verdim. Sən səmimi xanımsan. Verdim, verdim. Dəqiq. Bəli. Amma ürəksiz nəsə? Yo, yo, verdim. Verdin, aydındır. Oğlun kiçik toyunda hansı məşhurları çağırmışdın ki, onları orada barışdırasan? Gəlmədin də, başbadaq çürməsi yoxdur. Ən çox pulun hara gedir? Geyim, keçim. Yemək içməyə? Bəli. Burada qanlandım, burada restorandayım. Bu qədər turşunu kümə və nəyə görə? Nəslimə, kökümə, bütün qohumlarıma, belə Moskvada kimin rəy istəyir, yahudi dostlarıma, hamısına göndərirəm. Yaxşı, evdə hansı mövzuda söz olanda ona sən son deyirsən? Baxır hansı mövzu orada? Olur, yəni hərdən yoxsa? Hə, olur, uşaqlarla bağlı, nə bilim, evdə işləyənlərlə bağlı idi. Mənim işçilərim hamısı mənə bağlılar, onlar yoldaşım onlara qışqırıb eləyənə deyirəm ki, lazım deyil, onlar qadındırlar. Deyil, yox, qoy biraz. Aydındır, müğənnilərin gündəmdə olan məsələləri ekspert kimi münasibət bildirməsinə necə baxırsan? Çünki onlar da müğənnidək, onların həyata cəmaq, eksperti elə adam bildirməlidir ki, onun həyatında heç bir minus olmasın. Amma elə adamlar münasibət bildirir ki, o başda nəyə minusdur. Aha, Moskvada evinə gələn kimsə olub da, hamısı, gələn kimi ürəyindən gəlməyib onu yaxşı qarşılamaq, amma elin qınağına görə demirsən ki, qoy qapım açıq. Yox, yox, mümkün deyil, elə şey ola bilməz. Mən hamını ürəyindən qarşılamışam, ürəyində yola salmışam. Şov biznesi neçə nəfərdən küsülürsən? Heç kimdən. Və dedin ki, ağzıma, gözümü açacam ağzım. Yox, mən küsülü deyiləm. Bəs nə? Yox, mən küsülü deyiləm, sadəcə olaraq... Mən şəxsən Zaurdan, Zaur mənə bir məqamımda... Zaur demə də, mənim adım deyirəm. Məsələm deyirəm, mənim məqamım çətin bir anımda mənə bir addım qabaq gəlib, mənim əlimdən tutan insanların ömrünün axırına qədər qulu olaram mən. Başa düşürsünüz, nə demək istəyirəm? Və mən heç kimin dədəsinə borçlu deyiləm. Heç kəsə də mənim deyirlər ki, yaxşılığı elir, sonra başa vurur. Yaxşılır, bir dəfə elənər, iki dəfə elənər, üç dəfə elənər. Kim eləmsən belə bir dəfə, iki dəfə? Və onun müqabilində o təşəkkürü də belə bir sənətər xala xətrin qalmamış. Niyə? Xeyrdir. Mənim heç kəsə borcum da yoxdur və mənim, necə deyim, mənim həyat yoldaşım mənə almayıb ki, elə kim gəldi onun problemini həll elə, xeyr ola. Bəli, hamının başa... Sən orada oturub problem həll eləyirdi. Məsələn, insanların bir sənətərdir, mən sənə bir söz deyim. Elə şey var ki, mən bugün qadın olaraq rəqsanəyəm, qadınam, amma mənim elə hərəkətlərim var ki, o hərəkətlərin, yəni atdığım elə bir addımım, elə bir hərəkətim var ki, heç onu kişilər eləyə bilməz. Aha, məsələn? Məsələn, mənim bəzi dedim də mən, məsələn, mənim sözümün keçərliyi, mənim boyundan hürmət, neynəmsən? Başa düşürsən? Mənim hər şey deməyə nə ehtiyacım var? Onsuz da zatən mənim etdiklərim, mənim hərəkətim, əməlim hər şey ortalıqdadır. Bunun Instagram var, internet sayıqlar var. Mıs-mıs Mustafa. Deməli, mən bayaq bir mahnı ifa elədim. Mən açığı, o deyir, danışmaq biraz yüngüllükdə çıxa bilər. Amma elə deyil. Sadəcə olaraq bəzən deyir, o kasa dolanda artıq qırılır başa düşdüyün. Və mən düşünmüşdüm ki, bəs mən efirə gələndə mən onu istəyərəm ki, çünki mən istəmərəm ki, kiminsə o qərib bir ölkədən gəlib və bizim ölkədədir, ən azından hamımız dəstək olmalıyıq, yanında olmalıyıq, nə isə. Və mən o insana dost kimi yanaşdım, o mənim uşağımı məclisinə dəvət elədim, cibinə pul qoydum. Nəinki onunla, Azərbaycanlı müğənnilərin çoxunu oğlumun toyunda cibinə mən pul qoymuşam. Kimlər mənim məclisimdə səhnə alıbsa, mənim həyat yoldaşım dedi ki, onlar Rəqsanənin oğlunu yox, Fazilin oğlunu toyuna gəliblər. Ona görə də onlar onun çörək pullarıdır. Linətə nə qədər verdin? Qazanmalıdırlar. Kimə? Linət. Linətin bizə gəlib çıxmağı falan, yəni bir 100 minə qədər gəldi, çıxdı üstümüzə. Boy, boy, boy. Ən çox biletləri. 100 min dollar. Ən çox bilet, məsələn, uçuş biletləri çox pul gedir də, yəni. Amma özü o qədər deyilə, baha deyil. Özü nə bilim, rəlim nə qədər özünə veriyordu. Amma əsas onlar öz, məsələn, deyirlər ki, biz Türkiyədən gəlirik, biz Türk şeyinə gəlirik. Aydındır, aydındır. Elə. Və sonra mən gedirəm həmin bu afişinin yanına, mənə 8 dənə mahnı təqdim eləyir. Elə oldu ki, mən Moskva, Bakı uçuşlarım oldu və bu insandan gedib, bu mənə mahnının qiymətini deyəndə, mən onu başa saldım, dedim ki,
belə bir şey eləyək. Mən aranjmanı özüm elətdirəcəm. Mənim də yanımda mənim işçilərim olublar, tək etməmişəm də. Aranjmanı özüm elətdirəcəm. Mən bu dəqiqə yalan danışa bilərəm ki, burada onun mahnısının bütün Aha. pulunu qoydum. Aha. Mən ama yalan danışaram. Yəni ayıbdır axı, gərək düzünü danışasan. Mən orada 300 manat beh qoymuşam. Demişəm ki, hə, yaxşı, mən gedirəm, mahnılara qulaq asacağam və sonra görüşərik. Elə olur ki, biz bundan görüşə bilmirik. Alınmır, işlə bağlı alınmır. Sonra mən bunu restoranına gedirəm, otururuq, bununla bir çəkiliş eləyirik. Sonra komandamla yeyirik, içirik, nəsə, hər nəsə restoranın haqqını ödəyirik. Yəni, mənə heç kimin, bir, mən adi reklam gəlir ki, mənə, məsələn, bunu reklam ilə mən ayıb olur. Yəni, rəqsanəyəm mən. Bu günlərim, əgər mən 50 manat restoran şotunu belə bilmirəmsə, bu illəri onda mən niyə adı saxlamışam? Yəni, ayıb bilirəm də özümə. Eləmirəm, otururam restoranın hesabını ödəyirəm, hər şey öz qaydasında. Mən uçuram, gedirəm və qapıdan çıxanda mənim prodüserim Nigar ona 2000 manat qapının ağzında pul verir və ona deyir ki, bu 2000 manatı götür, biz Moskvaya gedəcəyik, qayıdıb gələndən sonra yerdə qalan məsələ həll eləyərik. Bir də mən maşına oturmuşam, artıq evə gəlirəm, Nigar mənə yazır ki, ay, onlar da mənim müdürdür, ay müdür, bəs o pulu götürmədi, o 35 min manat səndən pul istəyir. Dedim 35 min manata mən uçaram samolyotla gedərəm Türkiyəyə. Elə mahnı oradan alıb gələrəm də. Mən ağılsızam, mən uşağam, mən başım çatmır. Mən niyə ona 35 min manat verməliyəm ki? Dəlidir o. Mən onun 8 dənə mahnı götürsəm belə mahnı oxunur. Ortaya çıxanda pul ödənməlidir. Birdən-birə mən dəli olmuşam. Mən 20 il müğənnisiyəm. Mən bilmirəm mahnı necə almaq lazımdır. Və uzun sözün qısası bu hadisə bizim danışacağım müğənni ilə 2 dəfə də başımıza gəlir. Düz 2 dəfədir. Onu da Aysuna, o mahnını da Aysuna götürmüşdü. Axırda vaxtımız azdır. Hə, uzun sözün qısası və aranjman bitirmən mahnını oxuyuram, qutarıram və afişinə deyirəm ki, sənə sürpriz eləyəcək, gələcək, görüşəcək, pul da ödəniləcək. Bu belə. Mən çıxıram, gedirəm Moskvaya, bir də görəm mənim aranjman eləyən oğlan mənə zəng vurur ki, Rəqsanə xanım, bəs deməzsinizmi, burada qırğın saç oldusu ağlaşma gedir. Ay bala, nə olub? Deyirlər, bəs mahnını Damla oxuyur, bəs burada özlərini öldürürlər, bu dəqiqə hamı bir-birini qırır. Mənim də, baxın, mənim artıq 44 yaşım var və 4 evladım var. Artıq mənim qızım ailəlidir, bugün sabah ana olacaq. İnşallah. Mən heç vaxt yalan danışmıram həyatda, heç vaxt da yalanı qəbul eləmirəm. Götürürəm mən, Damlaya mesaj yazıram. Deyirəm ki, Damla, bizim aramızda 2 dəfə belə bir problem olub, qızım. Olub bir dəfə də? Bəli, bir dəfə də Aysunla mən duet oxuyanda olub. Və həmin məqamda yenə də Damlaya mən mesaj yazıram. Damlanın yanında bir nəfər, o Şamil var, oğlan. O telefonu götürür, deyir ki, ay Damla xanım ora ürək qoyub, ciyar qoyub, böyrək qoyub, nə bilim, nağarıb, yox, mən onu oxumalıdır. Deyirəm, yaxşı oxusun. Baxın, aradan bir ay keçmir, bir ay keçmir. Damla gəlir Moskvaya, böyük bir qlobal problem düşür təpəsinə. Bax, elə belə deyim, çünki mənə təsir eləyir, başa düşürsünüz. Mən, yəni, uşaqlarımı, aləmi bayram günü tullamışam. Novruz bayramı günü, ayın 21-i günü. Düşmüşəm onların dalınla. Niyə? Onların problemi, böyük bir problemləri var. Özləri də yaxşı bilirlər də. Demək, nə ehtiyacı var ki? Əsas odur ki, mən deyirəm onu. Və onu ortaq dostlarımla tanış eləyirəm. Və Rusiyada onlar ola-ola, onların ətrafında bir dənə dost yoxdur. Mən bunu buradan deyirəm və nöqtəsini də qoyuram. Bir dənə onların ətrafında dostları yoxdur ki, sabahların başlarına bir dənə iş gələndə kimsə onların əlini tutsun, qaldırsın. Niyə yoxdur? Ona görə yoxdur ki. Deyir, bir gün səndə, bir gün də məndə olmalıdır da. Başa düşmədim. Niyə elə hər dəfə səndə olmalıdır ki? Xeyirdir mi? Və təsəvvür elə ki, anasından danışıram, bacısından, hamısına ürək dirək deyirəm. Mahnıya görə? Yox, Moskvada onun hadisəni deyirəm. Hər şeyi yoluna qoyuram və pandemiyada Damla yadına salsın ki, çəmədan əlində qalır şeyin qırağında. Haraydı ora? Dağıstanda cəmaatın gəlib keçməyə, getməyə bilirsiniz. Nə qədər... Və mən Rəqsanə, bax bu Rəqsanə, nəinki tək Damlanı, onun yanında olan iki kişini, iki ayda bir müğənnini gətirir mənim evimdə tulluyur, onun yaxında durmurlar. O uşağa da mən baxıram evdə, heç mən tanımıram onu. Başına niyə vurursan indi? Ona görə vururam ki, mən ona götürürəm, zəng vururam. Deyirəm ki, mənim bundan qabaq da sən bir mahnı söhbət olmuşdur aramızda, dedin ki, 3000 xərç çəkmişəm, amma o 3000-dən sonra mən səni Allah elələr ki, sən gəldin, məndən kömək istədin, qapımı döydün, mən səni geri çəkmədim. Nəinki 3000-lik, bəlkə də sənin 100000-lik problemi həll elədim mən Moskvada 3 dəfə. Və indi də bu hadisə yaxın. Əgər sən işidəndə ki, orada Rəqsanə xanımın adı var, sən bilsən nə deməliydin? Deməliydin ki, mən onu oxumaram, o qurbandı ona. Mən onda o mahnını oxumazdım.
onu eşitsəydim. Hmm. Amma sən durursan təkrardan mənə yazırsan ki, təsəvvür elə ki, pandemiyada onlar gedib Dağıstanda qalırlar, aylarla evlərinə gələ bilmirlər. Da zəng eləmədikləri adam qalmır, istər Bakıda, istər Rusiyada. Onları heç kim, amma mən rəqsanə qadınlığımla onların Azərbaycana gəlib çıxmağını mənim ad günümə mənim dostlarım hədiyyə eləyirlər və onları pandemiyada o insanların gələ bilmədiyi zamanda onları gətirəm 3 kişini evlərinə qoyurlar mənə görə. Mənim yoldaşıma deyirlər ki, bəs Rəqsanə xanımın ad gününə qoy bunların orada. Bilirsiniz necədir? Və bu günlərim, bu mahnıda bunların hamısı həyatda, dünyada qalan şeylərdir. Yaxşılığı, yaxşılığı itirmək, ay zar, olmaz. Moskva dağılmayıbdır ki, nə qədər ki Şamil Damlanın yanındadır, nə onun ətrafı olmayacaq. Nə onun yanında insanlar ona dəstək heç vaxt olmayacaq və həmişə də Damlanın problemləri olacaq. Bu günlərim belə elif yalanla efirə maskalanmaq lazım deyil. Sənin arxada olan özün gəlib sonra sənin verilişivə çıxır Moskvadan gələndən sonra. Hı-hı. Mən ona baxıram və mən ona səslər atmış. Sənə atmışdım, niyə? Yadımda dedim, mən efirə bağlayardım, mən deyərdim onu Azərbaycana kim göndərib. Aydındır, başa düşdük. Bildin də nə demək istəyirəm bə? Yəni, sən... Və mən bundan demək istəyirəm ki, 100% dolar hamısı efirin qabağında oturublar. Sən bilirsən ki, sən məndən problem eləyə bilməzsən. Bunu sən çox yaxşı bilirsən. Mən hələ qorxu gəlmirəm sadəcə. Demək istəyirəm ki, bu günlərim, özün o gün mənə telefonda deyirsən ki, mənim Azərbaycanda heç bir müğənni ilə salam əleyküm yoxdur, bir dənə sizlə mənim ana-bacı münasibətimiz var. Sən onu da içirdin.